Salam, hər kəs xoş gördük. Mənim sözüm bugün şərəfsiz Tahir İmanovadır. Hansı ki, bizim onunla qohumluq əlaqələrimiz də var. Babası Süleyman Ələsgərov, mənim babamla doğma dayıoğlu bir boğludular. O son çıxışına görə mən bu videonu paylaşıram. Xaricdə yaşayan mühacirləri təhqir eləməyinə görə, ümumi mühacirləri təhqir eləməyinə görə mən onu demək istəyirəm, ay şərəfsiz, ay biqeyrət, ay kişilikdən bixəbər nakişi, ay klon, ay meymun. Yəni, əsl sənət adamlarından qeyrətli, nəsə deyim, vətənini sevən Rasim Balayev kimi insanlardan uzaq olsun, belələrinə klon deyirlər, meymun deyirlər. Çünki səhnənin əsl sənətkarları olub, incə sənət xadimləri olub, Siyavuş Aslan olubdur, Yaşar Nur olub və s. rəhmətlilər. Amma belələri bu hakimiyyətin qucağında oturub yallananlar, şərəfsizlər, bunlara yaltaq klon meymun deyirlər. Sənin baban Süleyman Ələsgərovla mənim babam doğma dayıoğlu bir boğulu olublar, Tahir İmanov. Şərəfsiz. Mən 8 yaşında Ağdamda domçaydı, 3-cü mərtəbdə çay içmişəm. Bəlkə sən hələ orada olmayıbsan. Bir qeyrət. Ay şərəfsiz. Bax, mən mühacir hakimiyyətin əleyhinə, diktator İlham, sən o yaltaqlandığın, o dilinlə girdiyin var ha. Dilini bunlar yerə soxub girdiyin yer var ha, o hakimiyyət, diktator hakimiyyət. Ona qarşı gedənin biri mən. Nəyə görə düşmüşəm çöllərə? Yalancının lap kişiliyinə tüpürüm. Yalancının laf şərəfinə tüpürüm, əgər şəxsən bilmən burada qrant alıramsa. Bir qeyrət, ay oğraş, ay şərəfsiz oğraş. Mən fəhləyəm, fəhləli eləyirəm. Arxamda gördüyün ağır akkumulyatorlarla işləyirəm. Hər gün 9 saat. Bugün də telefon göstərdi, 10 min adım atmışam. Şərəfsiz bir qeyrət, sən manətə şərəfsən. Sən yediyin var, ha? Yediyin çörək zəhərdir, çörəkdir. Yediyin ətdə mundar ətdir. Sənin qeyrətinə, şərəfinə tüpürüm, Tahir İmanov. Kişiliyin varsa, mən burada açıqlama vermək istəmirəm. Orada biz nətər, əgər Vüqar Azəridir səhifəm, Facebookda, Düsseldorf yazılıbdır. Əgər mənlə birbaşa messengerdən də əlaqə çıxa bilərsəm, mən sadə deyim, sənin qohumların, ağdam, nəslin, kökün nətər kişilər olubdur. Amma törəmiyə bax, tüpürüm sənə kimi törəmiyə. Olur da, şumluqda, ləşdə olur da bir-iki dənə bitki elə. Zay çıxırsan, o zaylardan birisən, həmin nəslin. Mənim ana tərəfdən ağdamlıyam. Özdəki ağdamda salif seçilən nəsillərdən. Həmin sən şərəfsiz o nəsildənsən, amma haif o nəsilin adına. Tüpürüm sənin qeyrətinə, Tahir İmanov. Və gər dəqiq bilmək istəyirsən, nətər qohumuq, sən mənim şəxsi səhifəm gir, orada messengerinə mən sadəyim. Kimlərdir? Süleyman Ələsgərovun dayısı oğlanları, ağdamda nətər oğlanlar olur. Rəhmətlik bir dənə sahib bir misal çəkim, rəhmətlik Elçini 79-cu ildə nətər ermənilərlə tək döyüşmüşdü, polis, milis işləyirdi o vaxtı. Elçin örgən dədənglən, ananglən, ya nə bilim, şərəfsiz, tüpürüm sənin kişiliyinə, Tahir İmanov, o nətər milis olubdu. İndiki polislər kimi o xalqın ev yanından arvadını, uşağını lüt çıxardan, şərəfsiz polislərdən yox, tüpürüm sənin kişiliyinə. Heç nə demirəm, ayrı. Sən bir nəslin yox, bir xalqın sən baş aşağılı eləyən şərəfsiz mundarsan, sən tüpürüm kişiliyinə.